Vəhhabilər bunu eşidəndə gərək başlarını aşağı salsınlar. Vəhhabilər üçün bir ardır, zillətdir. Ərəbistan padişahı Amerika prezidenti ora gedəndə xalqın namusun, qız gəlinin çıxardır bunların qabağına, bunlarla görüşürlər, bunların qabağında rəqs etdirir və istədiyi məbləği, pulu bunlardan alır, sonra da sair yerlərdə müsəlmanları o pullarla qətliamlar edir. Düzdür. Amerika prezidenti sonra da Ərəbistan barəsində deyir ki, bunlar bizim sağılan inəyimizdir. Niyə belə etdi? Çünki mübarizə yoxdur bunlarda. Amma Yəmənə baxaq, Yəmən xalqına. Yəmən xalqı əslən razılaşmır ki, heç. Hətta qabağında durub bunları. Yaxın zamanlarda oldu da, bunların gəmilərinin qabağını kəsirdi və vururdu. Düzdür. Təsəvvür edin, Trump gəldi, bunlarla sülh etdi. Bu mübarizənin nəticəsidir və izzətdir. Allah Taala müsəlman və İslamı xanım Zəhra buyurur ki, izzətli etməkdən ötürü mübarizə yolun, metodun vacib edib insanlara.